Bu mənim Bakıya ilk səfərim deyil. Çox progresiv şəhərdir, həm də çox qonaqpərvərdir. Hər şey yaxşıdır. Şu an здесь хорошо. She looks nicer than the bride when she smiles. I forget my lyrics. I got blind, I got mad, not from the time. Первый репетиция. Artıq birinci məşqim olub. Səs yoxlamalarımı bəyəndim. Səsdən 95% razıyam. Növbəti məşqlərdə digər qarşıya qoyulan vəzifələri yerinə yetirməliyik. Sinastava naşı sevdiçim. Ənənəvi olaraq kimi bəyənirəm, sualına cavab vermirəm. Kiminsə reklam və ya anti-reklamı ilə məşğul olmaq istəmirəm. Onsuz da bu işlə məşğul olan kifayət qədər. Aprinde flacărota.